Biz müstəqilik, biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibi. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. illərlə əziyyət çəkmək olar. Müstakil Azerbaycan Devleti'nin yöntemcisi ve yaratıcısı. Tarifimize Millet Kurtuluş Günü'nün davranışı, 1953. yüzyılın 3 gününü alık ve dergiden denk için çok Bu tarifi yaratan insan, Azerbaycan'ın inkişafında, mükemmel dengesinde, dünyaya tanıdığında, Müstəsnə ruynəyan, daim əxalqının arxasında, nə əzələn və xalqa arxa olan bir insan Heydər Əliyevdir. Əlçi prezidentinin əzəmətli fəaliyyətini qeyd edərkən ulu öndərim bu mənalı sözləri yad etmişik əmin edirəm ki Azərbaycan qaldı. İndiyə qədər olduğu kimi bundan sonra da Azərbaycan dövlətçiliyinin, müstəqilliyinin Azərbaycan azadlığının keşində duracaq və bu müstədimliyi cəsarətlə qoruyub saxoyacaqdır. Azadlıq, müstəqillik hər bir xalq dövlət üçün ən müqəddəs nemətdir. O şəhər yoxdur, olmaz. Bu mən də çəkinirəm. Çalamı hər bir dəqiqə səfəri. Biz Bakı toanlı, bu toruyuq. Həm də yar bir çay içirik, önətək. Mən həmişə fəxr etmişəm, elə indi də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Zəfərçən xalqı, 10 asırdır müstakilliği, uğurlu illerle mübahizat paramız bu yolda millerce şahit olmuştur. Nöbet olduğu 27 ilde siyasi iktisadi sosyal kanada elde ettiği yüksek enerjik esas ücret inkişafı edilmesi ile Azerbaycan özgürlüğüne bütün dünyaya teslim etti. Sözü tüşüyümüz bu sataklı dönüşü bütün ülkeye. Bir de her yeri yalan. Bu səlahət öz də məsuliyyət vaxtı yetirir. 1918-ci ilin fəaliyyəti Azərbaycanın bütün müqəddəs və gerçək problemlərinin həllinə istiqamətinə mükəmməlliyidir. Dövlətimizin baxdığımızın əhəmiyyətli. Xalqın vətənin tarixi siz əgər ki dəstəklərsəniz müştərilik qaz